bugünkü məşqimizə başlayırıq. İlk növbədə qaçış hərəkətlərini yerinə yetiririk. Bundan sonra isə əllər bir yerdə əyri qalxırıq. İri qalxırıq. Bu hərəkəti 10 dəfə təkrar edirik. Sonra oturaraq, yeri oturaraq, pəncələr bir yerdə qaldırırıq, salırıq. Sonra ayağa qalxırıq, ayaqları çiyin səviyyəsində açırıq, əlləri belimizə qoyuruq və 10 dəfə belimizi sağa dövr edirik, 10 dəfə də sola. Hərəkəti yerinə yetirdikdən sonra qollarımızı qaldırırıq, dirsəklərimizi çıxırıq. Bu hərəkəti də 10 dəfə yerinə yetirmək lazımdır. Bundan sonra isə boynun qızışdırıcı hərəkətlərinə başlayırıq. Bu hərəkəti də 10 dəfə yerinə yetiririk. Qarın üstə uzanırıq, əllər ayaqları bir yerdə qaldırırıq, salırıq, qaldırırıq, salırıq. Bu hərəkəti də 10 dəfə yerinə yetiririk. Bundan sonra isə növbəti hərəkət keçiririk. Bu hərəkətdən sonra isə tənəffüs hərəkətlərini yerinə yetiririk. Növbəti hərəkətimiz isə dözümlü hərəkətidir. Dirsəkləri üstə dururuq. Bunu bacardığınız qədər dayana bilərsiniz. Əziz şagirdlər, bununla da bugünkü məşqimiz sona yetdi. Gələn məşqlərdə görüşmək ümidi ilə.